Akşam mı seyir olsun? Çoxlarınız bilirsiniz ki, bir həftədən artıq idi. Dostumuz və qardaşımız Qurban Məmmədov yox idi, xəstələnmişdi. Efiri də dayanmışdı, bir neçə gün işləmədi. Və nəhayət ki, bugün efir işləyir. Yəqin ki, baxırsınız, efirə toplaşıblar. Yenə davam eləyirlər. Amma əslində desək, Qurban razborq eləyir. Məsələlərə aydınlıq gətirir. Hansı məsələlərə? Hansı ki, o səs yazıları yayılmışdı internet şəbəkələrdə və yazışmalar yayılmışdı. WhatsApp vasitəsilə olmuş yazışmalar ona aydınlıq gətirir. Amma Qurban Məmmədov kimi aydınlıq gətirir. Sözün əsl mənasında Qurban Məmmədov kimi aydınlıq gətirir. Hansı ki, mən bilirəm də onun o vasitələrin, bax belə fırlanacaq, fırladacaq, fırladacaq, hər şey yaddan çıxacaq, gəlib yekununda elə biləcək ki, elə güya o dediydi. Əvvəlcə gəlin qısaca bir deməli fraqmentə dinləyək, qulaq asaq onun çıxışından, bugünkü çıxışından. Diqqət yetirin və unutmayın, Qurban Məmmədov keçən il bu vaxt nələr deyirdi maliyyə imkanları barəsində? Bakıdan çıxdığı Mamet'də hansı maliyyə imkanları var idi? İndi nə deyəcək? Gözlərin qabağında uşağın biri durur. Mənim haqqımda ağzına gələni küçə uşağı kimi danışır. Bir qalxıb demir ki, qurban cəhənnəm. Mən burada mı məclisdə olan yerdə belə ədəbsizlik olmaz. Heç kəs demir. Niyəsini indi həmə doğru izləyəcək deyəndir ki. Mənə cavab verir hörmət Tural Abbas. Yəni, görək də bəy. Mən yazmışam. Axıya bir siyasi təşkilatdır. Burada deməli, hörməti Bəxtiyar Tuncay bu anda çıxış edir. Bir zərərli ideya ilə sürür. Mən ona tez yazıram Tural bəyə ki, mənim bu fikrimi çatdırın ora. Axıya bir siyasi təşkilatdır və xalq hərəkatıdır deyə sıravi üzvlükdən kənarlaşdırıla bilməz anlayışı. Möhtəzə də Bəxtiyar Tuncay deyib bunu. Siyasi hüquqi deyil. Boşa düşmədim. Bir adam əgər erməni işləyirsə, xalq hərəkatıdır deyə mən bunu saxlamalıyam oram da. Kərməsdə müəllim dərəm. Ən az elan eləməliyəm ki, o bizim hərəkata aid deyil bu adam. Sonra buyurun bunu göndərmiş. Salam Əhməd bəy, çox xahiş eləmirəm bu mövqeyi orada ifadə edəsiniz. Lazım gəlsə səsimi də orada səsləndirəsiniz dostlar. Bayrar adamlar dedikləri ifadələrə görə, hərəkətlərə görə qınanıla bilər, onların diqqətini çatdırıla bilər. Ancaq mən elə gəlir ki, hər hansı görüş keçirdiyinə görə, işlətdiyimə, yəni ifadələrə görə, səsləndirilə bilər, amma onun təhsilini də ümumiyyətlə kənarlaşdırılması məndə çox kəskin qoyulan məsələdir və mən İskəndər Əhmədovdan şəxsən xahiş edirəm ki, bu təşkilin geri götürsün sadəcə olaraq hamıya bundan sonra müəyyən qadağaları varsa o elan olsun, hansı qadağalardır konkret olaraq. Bizim xalq hərəkatının qarşısındakı məqsədlərdir. İki rejimlərdən qaldırılması, normal siyasi hökumətin yaradılması və yalnız siyasi yolu ilə hakimiyyətin formalaşdırılması. İntikada mən çox xahiş edirəm İskəndər bəydən ki, bu təhsilə geri götürsün. Əsləm ətənlər, soruşa bilərsiniz ki, Tural Abbasının telefonunda, WhatsAppında Əhməd Oruzda göndərdiyiniz səs nə edir? İclas gedə gedən mən Əhməd Oruzda bu səsi göndərdim. Bəna ehtiyat, ehtiyatən, fikirləşdim ki, bir dənə Əhməd bəy görməz, oxuya bilməz, dinlənməz, bunu göndərdim. Tural bəyə də, Əhməd evdə başqalarındadır. Mən niyə bunu elədim təz? Mən gördüm ki, mənim dostum və qardaşım İskəndər Həmidov
yanlış hisse dağılıp yanlış bir mesele kaldırıptı. Bu perspektifle gelen reglamente riayet. Çok ciddi maral sohbetlerimiz olacak. Ben olmadığım müddette, meşrede olmadığım müddette kuş gelmezse bir cihazlar baş verildiğiz. Cemiyeti narahat eden hayli problemleri var. Biz bütün bu problemlere savaşacağız ayetine geçecek. Karşınıza bir reisay koyun, sürün, sakizay yollarınızı. Cevap verilmeyecek bir tane de sual kaynayacak aslında. Yani o hadise bağlı. Şey, bu bizim sizden bir meşgul oldu, altı gün oldu, bir hafta oldu ayrılığımız. Bizim hamımız olsun, benim için de bu sürede bazen de ailesi için çok büyük sınav oldu. Bu sınavdan nece çıktık? Bazen film ailesi doğrudan da da film ahlakına uygun davranış göstermedi. Onu da sizinle beraber biz müeyyenleştireceğim için. Her baştan helaliyle bir soru diyeyim ki ben efirden çıkandan sonra hakkımızdaki yayılan şayeler başlayan kimi derhal bizim Rusya'da açtığımız cezalara yardım tamamıyla dayandı ve bir ay müddetinde bize diyelim bilirsiniz ki cemisi 16 bin dolar Azerbaycan halkı azaltılığı için 16 bin dolar duruyor. Benim Bakı'da 2 aylık gelirim miydi? Aylık maaşı ayaklığımın gelirim miydi? Bu da onu gösterdi ki bizim Münevazen Fidim ailesi doğru yoldan dostlar. Demeli. İddia edilir ki pul yığımı dayandırıldığı görürsünüz. O söz söhbət ortaya çıkan kimi, yani o ses yazıları ve yazışmalar meydana çıkan kimi, Rusya'dan giden Qurban Məmmədova pul yığımı dayandırılıb, cəmisi bir ay ərzində, iki ay ərzində cəmisi bir ay ərzində cəmisi 16 min dollar pul yığılıb ki, eşidirsiniz, özü deyil. Bu da mənim Bakıda 2 aylık kazancımıdır. Deməli, adam deyir ki, Bakıda ayda 8 min dollar pul kazanırdı. Xatırlayırsınız, mən indi axtarıb tapmağa vaxt itirmədim onun o verilişin. Əvvəllər getdiyi vaxtı, ilk vaxtlar ki, Bakıdan getmişdi, onunla nə deyirdi? Tələm tələsik, köhnə bir cip maşınım vardı, sattım, qoydum evdə ailənin uşağın yanında pul. Falan bəydən də 500 dollar pul aldım, 50 neçə manatla gəldim, çıxdım Londona. Bakıda ayda 8 min dollar kazanabilen adam özgəsindən filan bəydən 500 manat borc alıb gedirdi. Bir köhnə də cip maşını vardı satıb qoymuş uşaqların başının altına. Hansına əmək? O vaxtı dediyinə mi? Yoxsa indi dediyinə mi? Bax ona görə deyirəm ki mən onun bu danışdıqlarından ümumiyyətlə marağım olmur, heç həvəsim olmur qulaq asmağa, heç efirə də çıxmayacaqdım. Bax o ayda Bakıda iki aylık kazancım 16 min dollar pul eləyirdi sözünü elə burada qulaq asırdım, telefonuma zəng gəldi. Tez-tez mənlə yazışan yoldaşdır. Bir iki dəfə də zəng eləyib danışım mənlə həmin yoldaş. Ehtiyatda olan deməli hərbiçidir, dənizçidir, ehtiyatda olan dənizçidir, yüksək rütbəli böyük zabitdir. Zəhvurcu Cəmal müəllim, eşidirsən dostum və qardaşın Qurban nə deyir? O vaxtı deyirdi, borcu alıb getmişdim. İndi deyir ki, Bakıda ayda 8 min dollar pul kazanırdım. Bax, o dənizçi yoldaşın adını çəkmirəm. Mənə zəng eləməsi olmasaydı, heç bəlkə də mən bugün
bu efirə çıxmayacaqdı. Nə bilim, yenə aləm qatırlar bir-birinə. Ay, bu səs yazısı filan kəslə mənim aramda olmuşdu. Ay, bu yazışma filan kəslə. İşi nə dəxil var? Fakt budur ki, siz yarandığınız, qıqı yarandığı gündən bu günə kimi qıqını Akif Nağı getirib o Qarabağ Azadlıq Təşkilatına yığdığı gündən bu günə kimi ən azı 3-4 doğumlar eləyib, təşkilatlar qoymuşsunuz ortaya, hərəsi də üst tutub, səm tutub bir tərəfə. Elə haqqına deyirlər ki, mən demirəm, hal-hazırda Azərbaycanda gedən proseslərdən, mətbuatda gedən proseslərdən, açıq-aşkar görünür ki, bir qrup avantürist Azərbaycanda xaotik bir vəziyyət yaratmaq istəyənlərin, o məqsədə pul buraxanların pullarından istifadə eləyib, özləri üçün qazanç məqsədi ilə əldə hərə nə bacarır, onu eləsin vəziyyətidir. Yeri gəlmişkən, bugün mən rast gəldim mətbuatda ki, Rəhəm Qaziyev də bugünkü iclasda, o AXX-ın iclasında şifahi formada bəyanat verib ki, mən üzvlükdən çıxıram, xalq hərəkatından çıxıram, yaşımla əlaqədardır, fayda verə bilmirəm hərəkata, səmərə verə bilmirəm, ona görə də tərk eləyirəm və İdarə heyəti adlandırdıqları o 5-6 adam deyib ki, yox, bu yazılı format olmalıdır. Yazılı ərzə verməlisən. Yazılı ərzə olmasa olmaz. Güya hər şeyləri qanunudur. Qanunu qeydiyyatdan keçiblər. Qanunu struktur formalaşdırıblar. Nə bilim, belə. Beşi orada yığışıb. Bizlik rəhbər, üçü burada yığışıb, bizlik rəhbər. Bax, bütün bunlar bir daha sübut eləyir ki, mən keçən ilin sentyabrın birindəki səfərim zamanı çox əsaslı və haqlı olaraq, bax, bugünkü günü gördüyümə görə elan eləyirdim ki, nə Qarabağla əlaqədar icaza verilmiş mitingdə lider yoxdur, rəhbər yoxdur, nə də Qarabağa Əli Yalan gedəndə orada miting yoxdur, tribuna yoxdur, lider yoxdur, mənəm yoxdur. Başımı salıb aşağı çıxıb gedirəm öz yurduma. Kim mənlə görüşmək istəyər, gələr orada görüşər. Bax, buna görə deyirdim ki, didişməsinlər birinciri uğrunda kimlərəsə göstərsinlər ki, əslində elədir, fakt elədir. Kimlərəsə göstərilir ki, əşi, bu oyanışın rəhbəri mənim, mənlə danış, mənlə razılaş, mənlə danışığa gəl. İstər pozucu fəaliyyət göstərən qüvvələr, istərsə də hakimiyyətdə nizam-intizam yaratmağın tərəfdaşı olan qüvvələr. Hər iki qüvvələr var da hakimiyyətlər. Kör-kör-gör-gördür. Qüvvələr var ki, ölkədəki sabitliyin pozulmasının qarşısını almaqda ciddi cəhdlə əməli iş görürlər. Qüvvələr var ki, elə o hakimiyyət cərgəsində olmuşlar vaxtı ilə qovulmuşlar. Və hal-hazırda onların qanat quyruqları oturmuş hakimiyyətdə. Bax, onlar da pozuculuq fəaliyyəti ilə məşğul olub, bir ovuşdan turlurlar kimlərinsə qabağına, bax, belə hadisələr yaradırlar. Məhz heylə qüvvələrinin hər ikisini hamı cəhd edir, göstərsin ki, lider mənəm. Bu məsələdə məhz mənlə hesablaşmaq lazımdır. Məqsəd budur, başqa bir şey deyil. Mənə sözə olan olarsa, telefonum, həmənki telefondur,
Kim istəyər zəng eləyər 055 733 4202. Ona görə qədər də mən baxım. Bax, hər dəfə mən efirdən çıxıram. Efirdən çıxandan 2 dəqiqə sonra mənə zənglər gəlir. Deyirəm ki, artıq mən efirdə deyiləm. Mən səsi birbaşa efirə verəcəm. O WhatsApp səsi filan mən verməyəcəm. Çünki onları seçmək, tapmaq, qoymaq vaxt aparır. Mənim ekranım pullu ekran deyil ki, sən mən başa düşmürəm. Bax, mən otururam burada. Həmən üsulla eyni zamanda 4 nəfəri ekrana çıxarda bilirəm də. Mənə pul nə ehtiyacdır ki, mən pul yığıram. Ay pul verin, ay köməkçilərimə, ay nə bilim nə yapın. Heç kimin qəpiyinə ehtiyacım yoxdur. Oturmuşam burada, köməkçim də özüməm, elə qalxozun sədri də özüməm, idarə heyətinin sədri də özüməm, nə bilim. O büsələr də, bu büsələr də hamısı özümün təşə başımı qatıram da burada dərtləşirəm mən dərtdə olan adamlarla. Bircə onu bilirəm ki, Allaha min şükür. Allaha min şükür ki, bu bir il ərzində mən və mənə dəstək verən o 20-30 insan, onların təbirincə desək ki, 20-30 nəfərdir ətrafındakı. Mənə dəstək verən o 20-30 insanın hamısına minnətdaram və Allaha şükür eləyirəm ki, xalq dediyimiz bu böyük anlayış o avanturalara uymadı, onların əsr xüsusiyyətlərini gördü, 3 gündən bir, 5 gündən bir, ayda 2-3 dəfə əsas mahiyyətdən çıxıb kənar bir başqatmalar oyunu oynadıqlarını gördü, görür və hələ gələcəkdə də çox görəcək. Əsas Allaha şükür ki, xalq allanmadı. Yəni 90-cı ildəki kimi xalq allanmadı. Bir daha palçığa girən, bir daha girməz prinsipini rəhbər tutdu. Sağ olsunlar, bu işdə kömək eləmiş insanların hamısı. Görək, sualı yazan yoxdursa, mən bərk yorulmuşam. Ekrandan çıxım, siz də dincəlin, amma paylaşım eləməyi unutmayaq da. Əziz Həbiboğlu da qoşulub çıxıb, sağ olsun. Əziz Həbiboğlu bizim o didərginlər birliyinin biri də Əziz Həbiboğlu idi, 5 nəfər idik də biz. Biri də əmin bu vəkil qardaşımızdır, Əziz. Sual görmədim, ayrı əlavə bir yazıya rast gəlmədim. Paylaşım eləyək, gecəniz xeyrə qalsın, yorunuqam, çox yorunuqam. Salamat olun.